Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə yeyən hər kəsin çox bəyəndiyi qarğıdalı salatını öz üsulum ilə necə hazırladığımı paylaşacağam. 3 orta boy kartofu əvvəlcə qabığını təmizləyib kub-kub doğrayıram. Qeyd edim ki, verdiyim resept 8-10 nəfərlidir. Bunu istəyinizə görə azaldıb artırada bilərsiniz. Kartofları doğrayıb kiçik qazancaya töçdüm. Üzərinə çıxacaq qədər su əlavə edib qaynadacağam. 3 orta boy köçün qabığını təmizləyirəm. Salatlarda mənə ən çətin gələn köçün qabığını soymaqdır. Ona görə əvvəldən soyuram ki, işim rahat olsun. Orta boy qaram. Köçün də miqdarını istəyinizə görə artırıb azalda bilərsiniz. Doğradığım köçü də kartofun üzərinə əlavə edirəm. Ərzaqlar soyandan sonra doğradım. Toyuq filəsini də kub şəklində xırda-xırda doğrayıram. İstərsəniz toyuq filəsini didədə bilərsiniz. Hətta digər videolarımda göstərdiyim kimi filəni mikserlə də rahat şəkildə didmək olar. Bir yumurtanı bütöv şəkildə, digərlərini isə yumurtanın sarısına ayıraraq təkcə ağını istifadə etdim. Bir dəstə şüydü xırda-xırda doğrayıb ərzaqların üzərinə əlavə etdim. Son olaraq üzərinə bir banka qarğıdalı konservası əlavə etdim. Bir çay qaşığı duz, qaşığın 1/3 qədər qara istiyor töküb qarışdırıram. Yaxşı-yaxşı qarışdırıb üzərinə təxminən 3-4 yemək qaşığı mayonez də əlavə edib təkrardan qarışdırdım. Çox sadə salatdır və çox-çox rahat hazırlanır. Ərzaqları qaynatmağınız kifayət edir ki, 5 dəqiqəyə salatınız hazır olsun. İstər qonaq süfrələrində, istərsə də adi vaxtlarda can qurtaran salatdır. Mən bunu əsasən qonaqlara təqdim edirəm və hər kəs çox bəyənir. Bu qədər dəyərli izləyicilər, əminəm ki, siz də hazırlasanız dadını bəyənəcəksiniz. Qarğıdalı salatını mən bu şəkildə çox sevirəm. Hər kəsə də belə tövsiyə edirəm. Sizin də bəyəndiyiniz fərqli formada üsullar varsa, rəylər bölməsində paylaşmağı unutmayın. Bu qədər dəyərli izləyicilər, videonu bəyənib paylaşsanız, dostlarınızla kanalı məsləhət etsəniz, mənə sevindirmiş olarsınız. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun, Allaha əmanət olun.